Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xəbər verdiyimiz kimi Naxçıvan Bank ASEC-nin müşahidə şurasında dəyişiklik olub və əvvəllər Rabitə Bank ASEC-də baş direktor olan Binnət Novruzov Naxçıvan Bank ASEC-nin müşahidə şurasının yeni sədri təyin olunub. Yeniyavaz.com xəbər verir ki, 1981-ci ildə anadan olan Novruzov, Binnət Yasin oğlu 1998-2002-ci illərdə Azərbaycan Dövlət İqtisad Universitetində təhsil alıb. 2016-2021-ci illərdə Rabitə Bank ASEC-də baş direktor olub. Qeyd edək ki, Binnət Novruzov eyni zamanda Naxçıvan Bank ASEC-nin müşahidə şurasının 3 üzvündən biridir. Binnət Novruzov müşahidə şurası üzvlüyündən azad olunan Baharxanım Talıbovanın yerinə təyin olunub. Baharxanım Talıbova Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin bu yaxınlarda istefa verən sədri Vasif Talıbovun qızıdır.